Azərbaycan-Ermənistan dövlət sərhəddinin Kəlbəcər istiqamətində bu gün gecə saatlarından başlayan şiddətli döyüşlər sönüb və atəşkəs təmin olunub. Məlumatı Müdafiə Nazirliyi Bakı Tovaya təsdiq edib və hazırda dövlət sərhəddinin bu istiqamətində atəşkəsə əməl olunur, vəziyyət sabitləşib. Ermənistan Müdafiə Nazirliyi də atəşkəsinin əldə edildiyini təsdiqləyir. Bildirilir ki, Rusiya sülh məramlı qüvvələrinin komandanlığının vasitəçiliyi ilə atəşkəs rejiminin bərpa edilməsinə dair razılıq mədə olunub və yerinə yetirilir. Xatırlad ki bundan əvvəl Azərbaycan Müdafiə Nazirliyi Erməni tərəfinin Rusiyanın vasitəçiliyi ilə əldə edilmiş atəşkəs razılaşmasına baxmayaraq tanklardan və 120 mm-lik min atandan da istifadə etməklə hümləri davam etdirdiyini açıqlamışdı. Erməni tərəfi döyüşlər zamanı biri baş leytinant olmaqla 3 hərbi şəxsini öldürdüyünü, 4 hərbi şəxsini isə yaralandığını bildirir. Digər bir tərəfdən müstəqil qeyri-hökumət təşkilatlarının məlumatına görə yaralıların sayı 5 nəfərdir. Azərbaycan Müdafiə Nazirliyi isə silahlı qüvvələ bizim iki hərbi qulluqçusunun yaralandığını açıqlayıb. Nərmin Aydınqızı Bakutov